Oxuyursan, bəs doğru anlaya bilirsənmi? 8, 9 və 10-cu sinif şagirdlərin nəzərini. Azərbaycan dili imtahanında ən çox balın hardan gəldiyini bilirsiniz? Mətn tapşırıqlarından. Bəli, imtahanda 100 balın 75 balı məhz oxuyub anlama hissəsidir. Yəni, yüksək nəticə üçün təkcə qaydaları bilmək kifayət etmir. Həmçinin mətni düzgün anlamaq və düzgün analiz etmək lazımdır. Bir çox şagirdlər burada eyni problemlə qarşılaşır. Mətni oxuyur, amma əsas fikri tuta bilmirlər. Açıq suallarda fikirlərini düzgün ifadə edə bilmirlər. Hətta cavabı düzgün dedikləri halda belə yazı səhvlərinə görə bal itirirlər. Əslində problem qaydanı bilməmək deyil, mətni oxuyub düzgün analiz etməməkdir. Mən Məsih Muafidan Bani Seminariyasının Azərbaycan dili müəllimiyəm. Biz oxuyub anlama və mətni səhvsiz yazma təlimlərində şagirdlərə mətni sürətli analiz etməyi, mətndə əsas və köməkçi fikirləri ayırmağı, açıq suallara tam bal gətirən cavablar verməyi və fikri düzgün ifadə etməyi öyrədirik. Çünki fərqlənmək üçün imtahanda çox oxumaq yox, oxuduğunu düzgün anlamaq lazımdır. Əgər sən də mətn tapşırıqlarını ən çətin hissə kimi yox, ən çox bal gətirən bölmə kimi görmək istəyirsənsə, bizim qısa müddətli masterclass dərslərimizə qoşula bilərsən.